Azərbaycan tarixən Aralıq dənizi bölgəsinin inkişafı və tərəqqisində mühüm rol oynamış, qardaş Türkiyənin bölgədə sülh və sabitliyin təmin edilməsinə yönələn beynəlxalq hüquqa söykənən bütün addımlarını qətiyyətlə dəstəkləyir və mövcud gərginliyin tezliklə həllini tapacağına ümidini ifadə edir. Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva belə deyib. Bu xüsusda üçüncü tərəflərin vəziyyətdən özlərinin bölgə dövlətlərinə olan ədavət və qərəzli yanaşması üçün fürsət kimi istifadə etməsi cəhdləri qətiyyətlə rədd edilməlidir. Ermənistan tərəfinin Türkiyəyə qarşı əsassız ittihamlar ehtiva edən mövqeyi və bəyanatları Aralıq dənizi hövzəsində müşahidə olunan həssas vəziyyətdən özünün dar siyasi maraqları üçün suyu istifadə etmək cəhdi kimi pislənilməli və rədd edilməlidir. Xatırladaq ki, Türkiyənin Şərqi Aralıq dənizində Oruç rəisi gəmisi ilə seismik araşdırmalara başlaması bölgədə gərginliyə səbəb olub. Yunanistan tərəfi bu ərazilərin özünə məxsus olduğunu iddia edir. Rəsmi Ankara isə araşdırma aparılan sahənin beynəlxalq dəniz hüquqlarına əsasən Türkiyəyə aid olduğunu elan edərək işləri davam etdirir. Oruç rəis gəmisi avqustun 23-ünə qədər araşdırmaları davam etdirəcək. Qeyd edək ki, söz gedən ərazidə Yunanistanın 10 kvadrat kilometr sahəsi olan Kiçik Meis adası yerləşir. Bu, Yunanistanın materik hissəsindən 580 kilometr, Türkiyə sahillərindən isə cəmi 2 kilometr məsafədədir. Rəsmi Ankara Yunanistanın materik hissəsindən bu qədər uzaqda olan ərazilərə iddia etməsini beynəlxalq dəniz hüququna zidd hesab edir.